Salam, hər vaxtınız xeyir olsun. Realdasız. Daha əvvəl də xəbər verdiyimiz kimi Bakının Binəqədi rayonu Biləcəri qəsəbəsində yanğın baş verib. Yanğınla əlaqədar əraziyə dərhal Fövqəladə Hallar Nazirliyinin canlı qüvvəsi və texnikası cəlb olunub. Yanğın məhdudlaşdırılıb, lakin yanğının söndürülməsi istiqamətində hazırda ərazidə təcili operativ şəkildə yanğın söndürmə işləri davam etdirilir. Əldə etdiyimiz məlumata görə yanğın öncə sexin arxasında yerləşən dəmir sexində başlayıb və oradan da taxta və mebel sexinə keçib. Elənməz yanğının böyüməsinə də səbəb yanğının taxta və mebel sexinə keçməsi olub ki, burada ambarda yerləşən mebellər və taxtaların yanması səbəbilə yanğın daha da genişlənib. Hazırda Fövqəladə Hallar Nazirliyinin canlı qüvvəsi tərəfindən yanğının söndürülməsi istiqamətində operativ şəkildə işlər aparılır. Əraziyə canlı qüvvə və texnika cəlb olunub. Xoşbəxtlikdən yanğın nəticəsində xəsarət alan olmayıb. Hazırda operatorumuz Rüstəm sizə yanğının qadınlarını təqdim edir. Hadisə şahidlərinin sözlərinə görə yanğın təxminən saat 4 radələrində başlayıb və Fövqəladə Hallar Nazirliyindən reala verilən məlumata görə yanğın təxminən 5000 kvadratmetr ərazini əhatə edir. Yanğın məhdudlaşdırılsa da yanğının söndürülməsi istiqamətində işlər davam edir. Ərazi köhnə tikinti tikili olduğuna görə burada yanğının söndürülməsində bəzi çətinliklər var, lakin Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən təxirə salınmaz işlər sürətlə davam etdirilir. Belə, bizim sizə hələlik buradan çatdıracaqlarımız bu qədər. Realda qalın.